Prezident İlham Əliyev, xanımın Mehriban Əliyeva və ailə üzvləri əvvəlcə karatenin komitin övrüz və yarışları izlədilər. 60 kilogram təhlükə dərəcəsində də yarışlar gərgin və maraqlı mübarizə şəraitində keçdi. Bu 8 dərəcəsində yarışan karatekimiz Firdovsi Fərzəliyevin finalda rəqibi İtaliya idmançısı Luka Marevko oldu. Görüşü tam üstünlüklə keçirən həmyerlimiz mübarizənin başa çatmasına təqribən 2 dəqiqə qalmış 2-0 hesabı ilə irəli çıxdı. Firdovsi Fərzəliyev görüşün qalan 1 dəqiqəsində də 2 dəfə fərqləndi və 4-0 hesabı ilə qələbə qazanaraq çempion adına layiq görüldü. Xatırladaq ki, idmançımız ilk görüşdə İspaniyalı Matias Gomez Garcianı 2-0 hesabı ilə məğlub etmişdi. O ikinci görüşündə sonradan finalda rəqib olacaq İtaliya idmançısı Luka Marescu-dan 4-2 hesabı ilə üstün olub. Karateçimiz növbəti görüşündə Albaniyalı Halil Margeşə 6-0 hesabı ilə tam üstünlüklə qalib gəlib. Digər qrupda ikinci yer tutan Moldovalı Emin Pavlovla görüşün gedişində 2-4 hesabı ilə geridə qalan idmançımız sonra daha inamla yarışıb və mübarizəni təmiz qələbə ilə başa çatdıraraq finala vəsiqə qazanıb. Həlledici görüşdə yenidən İtaliya idmançısı Luka Marescu-ya qalib gələn Firdovsi Fərzəliyev karate üzrə 60 kilogram səki dərəcəsində 1-ci Avropa oyunlarının çempionu adını qazandı. Sonra mükafatlandırma mərasimi oldu. 1-ci Avropa oyunlarının medallarını Azərbaycan prezidenti İlham Əliyev təqdim etdi. Gümüş medal mükafatçısı. The winner of the silver medal. Luka Marescu, İtalya. Avropa oyunlarının çempiyonu, gold medalist and the European Games champion, Firdovsi Fərzəliyev, Azərbaycan. Azərbaycan Respublikasının dövlət himni səslənir. Ladies and gentlemen, please be upstanding and show your respect for the national anthem of Azərbaycan. Daha bir idmançımız Rafael Ağayev 75 kilogram səki dərəcəsində karatenin komite növü üzrə yarışlarda final görüşünü İtaliya idmançısı Luigi Busse ilə keçirdi. Həm yerlimiz görüşün son saniyələrində fərqlənərək 1-ci Avropa oyunlarının çempionu adını qazandı. Xatırladaq ki, Rafael Ağayev ilk görüşdə Ukraynalı İlya Nikulinə 3-0 hesabı ilə qalib gəlib. İdmançımız ikinci görüşdə Türkiyəli Erman Eltemura 3-5 hesabı ilə məğlub olub. Qrupun son görüşündə Latviyalı Ruslan Sadıqova 3-1 hesabı ilə qalib gələn Rafael Ağayev yarım finala yüksəlib. O yarım finalda Almaniya idmançısı Noha Bitkini 1-0 hesabı ilə məğlub edib. Final görüşündə uğurla keçirən karatecimiz qızıl medalın sahibi oldu. Sonra bu səki dərəcəsində də mükafatlandırma mərasimi oldu. 1-ci Avropa oyunlarının medallarını 1-ci Avropa oyunları təşkilat komitəsinin sədri Mehriban Əliyeva təqdim etdi. Bürünç medal mükafatçısı. The winner of the bronze medal.
Erman Eltemur, Türkiye. Gümüş medal mükafatçısı. The winner of the silver medal, Luigi Buzza. Ve kızıl medalın sahibi, Avrupa'nın şampiyonu. Gold medalist and the European Games champion, Rafael Agayev, Azerbaycan. ...67 kilogram çəki dərəcəsində yarışan karateçimiz Niyazi Əliyev isə 3-cü yer uğrunda mübarizədə Almanyalı Ricardo Gigler ilə qarşılaşdı. İdmançımızın üstünlüyü ilə keçən görüşdə Azərbaycan karateçisi 3-1 hesabı ilə qalib gələrək bürünc medalın sahibi oldu. Bu çəki dərəcəsində mükafatlandırma mərasimi keçirildi. Karate yarışlarında daha bir medalı qadın idmançımız İlahə Qasımova qazanıb. O 55 kilogram çəki dərəcəsində 3-cü yer uğrunda mübarizədə İspanyalı Cristina Ferrer Garcianı 5-2 hesabı ilə məğlub edərək bürünc medala layiq görülüb. Xatırladaq ki, İlahə Qasımovanın qazandığı bürünc mükafat Azərbaycan milli komandasının 1-ci Avropa oyunlarında ilk medalı olub.